Çətinlik qarşıya gələndə çətinliyə görə qəmlənmə. İlk növbədə deyirəm ki, bu mənimlə nə eləmək istəyir? Bəzən etiraz edirlər oyun dostlardan, bir də mənə yazır ki, hey, valideynlərin haqqından danışırsınız, övladların haqqından danışmırsınız, valideynlərin də ayağı yer tutur. İndi valideynin ayağı yer tutur, can valideynin cəhənnəm tanrına. O sənə zülm eləyəcək, o demək deyil ki, sən ona döz deyəndə atanı da bağışlayacaqlar. O deyir, Allahın lənəti olsun o valideynə ki, övladını özünə ağ eləyir, məcbur eləyir ağ olmağa. O öz yerində, onun öz hesab kitabı var. Mən bəzən görürəm ki, elə məsələlərə müdaxilə edirlər valideynlər, elə mövzulara, yəni cəhənnəmə çevirirlər övladları üçün həyatı. Bu öz yerində, bunlar özü hamısının hesab kitabı var valideynin Allahla. Amma bunun sənə dəxli yoxdur. Sən xoş davranışınla nə qədər fəzilətlərə çatacaqsan və bəzən də anova, atova təsir göstərəcəksən. Hədis var ki, 40 gündən bir möminə bir çətinlik gəlməlidir. Gəlməsə ən azı bir səbəbsiz qəm gələcək ürəyinə ki, o qəmi həll eləsin. Bəzən olur, heç nədən görsən, narahatçılıq var. Bamsı rəhmətdir ki, onu həll eləyəsən, o qəmi çıxardasan ürəyindən. Allah bizə kömək eləsin ki, problemlərin öhdəsindən gələ bilək, bu duanı eləyək. Amma qaydanı dəyişə bilməyəcək. Qaydanı dəyişə bilməyəcəksən, bəyan edir. İnnə məəl usri yusra, fə innə məəl usri yusra. Dalbadal deyir. Həqiqətən çətinlikdən asanlıq doğur. Sonra deyir, çətinlikdən asanlıq doğur. Demir ki, asanlığın yanında çətinlik. Deyir, əsas çətinlikdir, içindən asanlıq doğur. Hamısı hesab kitabı var. Gəldi İmam Sadiq ə.sələmi dedi ki, uşaq itib, oğlumuz itib tapa bilmirik. İmam soyuqqanlıqla dedi ki, tapılacaq, narahat olma. Yenə getdi, bir müddət neçə dəqiqə, neçə saat gəldi ki, uşaq tapılmır. İmam dedi, tapılar. Üçüncü dəfə gəldi ki, taqətim yoxdur, üzülürəm, ölürəm, uşaq tapılmır. Dedi, artıq tapıldı. Dedi, tapıldı deyəndə uşaq gəldi. Dedi, nə bildi uzağa bəs tapıldı. İndi qeyb elmi imamın bir kənara qoysaq. İmam dedi ki, bəla o vaxta qədər gəlir ki, taqəti var adamın. Sənin ki, gördüm, doğrudan taqətin tükənib, qayda budur ki, sən bu çətinlikdən sonra asanlıq gəlməlidir. O yerdə ki, taqət tükənir, da getmir davamı. Sən ki, problem xoşlamırsan, bu siz nəyə göstərir? Mən sənin üçün bir aləm var ki, orada problem olmayacaq. İnsan problemli dünyada yaşamaq üçün deyil. Dünya qəribə bir yerdir. Uyğunluqları var, uyğunsuzluqları var. Uyğunluqları nədir? Gecə qaranlıqdır, yatmağa uyğundur. Gecə yatırıq, uyğunluq var. Amma bir dənə bəzi şeylər var ki, uyğunsuzluqlar var. Adam təzə öyrənir dünyanı yaşamağı, görsən yaşlaşmısan. Adam təzə-təzə başlayır dünyadan ləzzət almağa, dişin tökülməyə başlayır. Hələ təzə mən öyrənmişəm nə xeyrimədir, nə ziyanımadır, artıq yiyə də bilmirəm. Elə təzə-təzə alışırsan dünyaya hələ, öyrəşirsən dillər getmək vaxtıdır. Sən deyirsən, 70 yaşda kişidir, 80 yaşda kişidir. Darıxma, bir 20 il keçsin, darıx. Mən də belə baxırdım, mənim 45 yaşım olacaq, 45 yaşda kişi deyirdi, nə yaşlı adamdır. Amma mən indi özümü uşaq hesab edirəm, burada oturan. Uşaq elə dünənin uşağıyam məndə. Hamı elə elədir. Nisbi-nisbi məsələlər illərin keçməyi filan. Sən deyirsən, qoca kişidir. Qoca kişi anlayışı yox imiş, ümumiyyətlə. Ələl-əssalam buyurur ki, Allah müxtəlif çətinliklərlə insanı imtihan eləyir, həm də xoşlamadığı şeylərlə imtihan eləyir, mübtəla eləyir. Çətinliklə xoşlamadığı şey fərqli şeylərdir. Deyir, ixracən təkəbbürü min qulubihim. Deyir, təkəbbürü rəydən çıxartmaq üçün imiş bunlar hamısı. Bu lənətə gəlmiş mən nə qədər çətin bir şeydir ki, bu qədər bəla gəlir, yenə də düzəlmir. Ha, sarsılır biraz, xəstəlik xəbər eşidir, görsən cızığına düşdü. Allahın nə davası var bu təkəbbürlə? Allahın davası budur ki, bu təkəbbür qəlbdə olduqca xoşbəxtlikdən əsər alamət yox. Çıxış yolu könüllü, qulaq asın mənə, könüllü. Allahın qarşısında səcdə edir, səcdə. Qoy alnı yerə dirən, irham əbdəkə zəif. Mən etiraf edirəm, rəhm elə zəif bəndəvə. İrham əbdəkə zəlil, zəlil bəndəvə. Bax övliyaların namazına, hansı hallarla qılırlar namazı. Git özün o halı yarat ki, də bəlaya ehtiyac olmasın. Görün necə duadır, əvvəl duanın məğzinə fikir verin, sonra da amin deyə bilər sürəyizə yatsa. Mənim duam belədir ki, deyirəm ki, ilahi, bizim ibadətimizdəki təvazökarlığı, ölüm anında olan təvazökarlığımızdan az eləmə. Ölüm anında olan adamlara bax, azizlik vücudunu bürüyüb, heç nə...
Elin gedəndə bilirsən onun siması necə olacaq. Baxır, bax, belə aciz, heç nə, heç nə əlindən gəlmir. Sən elə o kefin kök vaxtı həmin halda ol, işin düzəlsin sən. Kefin kök vaxtı. Çünki sən həmin bəndəsən, Allah da həmin Allah. Şərait səni buna vadar eləməz. Ən gözəl yol təkəbbürün çıxması üçün ən gözəl yol məhəbbət və eşq yoludur. Eşq bilirsiniz mənim başına nə oyun gətirir? Eşq məni vurur, həll eləyir, heç eləyir. Həm şirindir eşq yolu. Aşiqləri görmüşsünüz necə qürurunu qoyur ayağının altına. Eşqin xüsusiyyəti budur. Üzr istəyirəm sizdən, Leyli Məcnundan çox yazıblar da. Deyir, üzr istəyirəm dönə-dönə. İtin ayaqlarını öpür. Deyirlər, sən lap daydəli olmuşsan. İtin ayağını öpürsən, adda üstündə də Məcnun. Deyir ki, Leylinin küçəsindən keçib. Bunu indi yazıblar, yaradıblar. Eşqdə bu xüsusiyyət var. Şirin-şirin adamı həll eləyir, yox eləyir, şirin halına. Tamsız əfsanələr də düzəldiblər, amma eşqin xüsusiyyətidir. Deyirlər, süpa eləyir Leyli. Cəmaat qabla gəlib növbədə dayanıb, Leyli camları, qabları doldurur. Hamısı gəlir növbə ilə, Məcnuna çatanda götürür, qabını sındırır. Deyir, əgər məndən başqasına olsaydı meyli, mənim qabımı niyə sındırırdı Leyli? Bəlasını da diqqət bilirsən, bəlasını da rəhmət bilirsən. Bizim məzhəb bu qədər eşqə təkid edirdi, get Kərbəlaya, Kərbəlada eşq təkəbbürü sındırsın, bəlasız. Gözəl tərzdə. Ged İmam Hüseyn məclisinə, bu eşqə bu qədər məktəb təkid edir, bəziləri başa düşmür. Deyir, ancaq Allah, ancaq Allah, şərik qoşdur, şərik qoşmur. Allahın yolunda təmizlənmənin ən gözəl yolu, özün kimi insanı sevəsən, onun qabağında eşq adamı heç eləyir. Amma şirin şəkildə, ləzzət ala-ala heç olursan, əriyirsən qabağında. Yaqub Peyğəmbər o əzəməti ilə parçanı öpür gözünə çəkir. Bax, eşq budur. Gör, nə qədər təvazökar eləyib onu Yusifin eşqi. Parçanı deyir, gözünə çəkir, şəfa tapır. Quran deyir, parçanı gözünə çəkdi, gözü şəfa tapdı. Çünki o bəla ki gəlmişdi, onu əritmək üçün idi. O ki, təvazökarlığın zirvəsinə çatdı. Heç oldu Yusifin eşqinin qabağında da gözün kör olmağına ehtiyac yoxdur. Göz açıldı. Bu bir düsturdur, bir qayda. Çətinlik qarşıya gələndə çətinliyə görə qəmlənmə. İlk növbədə deyirəm ki, bu mənimlə nə eləmək istəyir?